Mən Elçin Əşimov, Respublikanın Əməkdar Artisti, Milli Konservatoriyanın zatıntı. Bu günlərim çox xoşbəxtəm ki, bu layihədə iştirak edirəm. Qarabağ mətbəxi, əlbəttə ki, Azərbaycanın zəngin mətbəxlərindən biri sayılır. Əslən, özüm Füzuli rayonun Əhməd Bəyli Mahmudlu kəndindənəm və uşaq vaxtı nənəmin çox sevə-sevə bişirdiyi və biz də sevə-sevə dadlığımız badımcan qızartması yeməyini sizə bu günlərim pişirərək təqdim edəcəyik. Yeməyin ərsiyə gəlməsi üçün lazım olan ərzaqlar masanın üstündə görürsünüz. Badımcan, yağ, pomidor, soğan, biber, tərəvəzlər. Qarabağın Azərbaycanın böyük klassiklərindən biri olan Molla Pənah Vaqif öz əsərlərində qeyd edir ki, yəni Qarabağ zonası tərəvəzə çox üstünlük verir. Dirrik tərəvəzə yaxşı keşik çək. Keşni şüyüd, təzə tərəni saxla. Əlbəttə, Qarabağda digər tərəvəzlərimiz kimi badımcana da xüsusi önəm verirlər. Hətta bizim qonşu rayonda Cəbrayılda 3 mövsümü dolmanı, 3-ünü də badımcandan istifadə edirlər. Budur artıq bizim əziz tamaşaçılar yeməyimiz hazırdır. Arzu edirəm ki, biz həmişə belə dəyərlərimizə sahib çıxaq və sevə-sevə bu mətbəximizi qoruyaq, gələcək nəsillə ötürək.